Sabahınız xeyir əziz dostlar. Məhəmməd Peyğəmbər Fidahoğlu'nun əleyhissalamın məzarı önündə belə bir gözəl sübh namazına durmuşuq. Şükürlər olsun Allah'a ki, Allah belə gözəl yeri nəsib elədi, bizə gəldik, ziyaret elədi. Allah bütün müsəlman bazı qardaşlarımızı qorusun. Allah yolun azanlarını düzgün yola qaytarsın inşallah. Allah hər kəsin ruzu bərəkətinə bol eləsin. Allah bütün xəstələrimizə şəfa versin. Allah əskərlərimizi qorusun, Allah qazilərimizi qorusun. Allah dünyadan köçənlərə rəhmət eləsin, Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allah övlad arzusunda olanlara övlad nəsib eləsin, subaylara toy nişan qismət eləsin, ev olmanlara ev, avtomobil olmanlara, avtomobil iş olmanlara iş, universitet arzusunda olanlara universitetə qəbul olmaq, daxil olmaq qismət eləsin. Allah hər kəsə bax müqəddəs ayda bu, hansı ki bu müqəddəs gündə Allahın evində hər biriniz uzun ömür, can sağlığı arz edirəm, özü bərəkətiniz bol olsun, canınız sağ olsun, amin inşallah.